Ki sən Pərvizgil izlədin bana. Yoxsa gecə vaxtı biz oranı heç cür tapa bilməzdik. Bəxtəvər Tural, deyirəm görəsən sənə qədər ağlayarsan. Hə, nə bursan yalı? Bugün dərsdə şutuq eləməmişəm. Ürəyim patlayır, özüm ölürəm. Bir gün görəcəksiniz ki, mən də Tural kimi cavan getdim. Onda başı uza vuracaqsınız. Gecə olacaq amma. Uşaqlar, bəlkə sizin onu tanış həkim bizi çağıraq. Bir de gelip baksın. Bana. Bir narahatçılık olsaydı isteyelerdik narahat olma. Ona bir şey olsaydı ben özümü bağışlamayacaktım. Öyle sen sayende için olmadı da. Ona göre de sakitler. Benim sayemde bugün dedi de. Bakın şu var. Tural mənim bura gəlməyimi, mənim kömək eləməyimi bilməməlidir. Heç olmasa nə qədər ağladıq bu bilməlidir də. İmkan ver sözünü desin də qız. Sən nə deyə alay, ə? Arvad olsaydı məsə ərim bu qədər üstümə qışqırmaz deyək. Davay, bu vaxt ki, işinizdə olun. Uşaqlar, başa düşdünüz də məni. Nüsrət. Bizə nə var, banu? Mən özümə atfizat döyürəm. Bu oğlan ömür boyu yalan danışmayıb. Ağzımdan yalan çıxmayıb. Kəlməm kəlmədi, başa düşdünüz. Nüsrət. Söyle, söyle, söyle. Razıyam. Söz verirəm. Tural. Tez sağ olmalılar. Yaxınımda olmasan da. Yanımda ol. Sevəndə bax beləsini sevəsən, ey Nüsrət. Ayaq işlə qızsan, küsürsən. Oğlum. Oğlum. Sən ayılır. Tural, eşitirsən bizi? Harada? Allah, hey, bana. Narahat olmayı Tural, her şey yaxşıdır. Birazdan ayılarsan, anana zəng gelip deyersen ki, dostun gildesən. Yazıq, nigaran kalmasın. Bana. Lan. Ha, qaqa. O məsələni neynədin? Öldürmüşsən, qaqa, səni. Bir dəqiqə mən sənə zəng edəcəm. Bu dəqiqə səni öldürəcəm. Başa düşmədim. Siz kimsiz? Tay,
bədbəxt elədiyim qızın atası. Ay kişi. Ha? Tanımadın? Day, bir dən sakit. Çəkin. Bir dən sakit. Əl çək. Muyur. Əl çək. Öldürəcəm bunu. Öldürəcəm bu şərəfsizi. Ben bunu sağ koymayacağım. Bırak beni. Bırak beni. Bırak beni. Ben o şerefsizi sağ koymayacağım. Kaçma, bura gel. Bura gel. Bura gel. Babamı yerə soxdular. Bundan sonra mən 5 kişinin arasına az özlə çıxacam. Gedək evə. Dur, gedək evə, dur. Balak, qurban olun, bağışla məni. Bağışla balak. Mən çox böyük səhv elədim. Bundan sonra mən qardaşımın sənin üzünə necə baxacam? Əmi, bu dəqiqə özümü fikirləşməlisən, mənim yox. Arxayın olma, atam heç edilməyəcəm. Sən heç edilmə. Dur, gedə. Dur, dur. Yox. Yox, balak. Dur, gəl. Yox. Məni kimə əmi, məni kimə ata, heç olmasaydı bundan yaxşı. Sən kişiyə yazığım gəldi, ha? Yazıq bir abur oldu. Ay kız, sen ne danışırsan? Elə nə eşidirsiz onu? Elşad, arvadın düz deyir. Cavab ver görüm, arvadın düz deyir ya yox. Az, eşşək, mən sənə söz demişəm. Al şunu fikirəmə! Fəruq! Mənə eşşək deyən adamdan siz başqa nə gözləyirsiniz ki? Fəruq əmi, deməli sən öz şanı öldürübsən, hə? Mən bu ailəni istəmirdim. Ayla! Özünüz də yaxşı bilirsiniz ki, mən bura zorla gəldim. Amma mən biləndə ki, mənim uşağım olacaq. Mən çox sevindim. Mən hər şeyi qoydum bir qırağa. Düşündüm ki, uşağıma görə mən ailəmi saxlayacağım. Amma sizin boğulunuz zorla mənim qolumdan tutub həkimə apardı. Yalvardım. Ayağının altına düşdüm. Dedim, qıyma. Mənə dedi ki, onsuz da boşanacaq. Sənin uşağımı niyə inirəm? Bu nə danışır, hə? Sizcə, mən hamilə olanda niyə gizlətdim? Niyə demədim? Hamısı bax, bu oğluğuza görə. Yalan deyir. Nə danışdın, az sən? Az, Ayana. Sən nə tərs-tərs baxsan mənə? Az, inanma ola. Az, mən öz uşağımı öldürərəm, hə? Quduruş! Burnunla gəlsin! Hələ bir uşağım da deyir mənim üçün. Rədd ol gözümün qabağından, görməyim səni! Az, mən sənə nə söz demişəm? Rədd ol deyirəm sənə! Mən inandığıma inandım! Buna bir bax, rədd ol! Görürsünüz də özünüz. Bağışla bizi. Ana, mən bilmirəm, mən bundan sonra sizi bağışlaya biləcəm ya yox. Bu sizin axırıncı şansınızdır. Ya məni bu evdən aparırsınız, ya da vəsiyyətində də yazacam ki, sizi qəbrimin üstünə qoymasınlar. People all around, moving in the air to champion sound.
bayaqda niye bir nöqtəyə baxır? Eren bayaqda niye bir nöqtəyə baxır o? Pərviz, yanıma gəlir Mehdi, sən məni klubda öldürdüm. Mən öldürdüm. Pərviz, öldürmüsən, inan sana. Bəsdir, Allah hələ dəqiq eşinə bilinmir. Öldürdüm, başa düşürsünüz, mən adam öldürmüşəm. Başa düşürsən, niyə əl qolumu bağlamadınız, hə? Niyə imkan verdiniz mənə, niyə eşşək kimi sırpmadınız məni? Niyə, hə, niyə? Mən adam öldürdüm, hə? Adam öldürmüşəm. Pərviz, yaxşı da, yaşa olansın. Deyində nəsə deyində, deyində başqa yolun yox idi, deyində eləməliydin, bana görə hər şey eləməliydin. Danışın da demək əsandı. Deyəmirsiniz, hə? Mən qatiləm. Mən tutacaqlar. Yox, tutmayacaq. Video. Video var. Qardaşım, bir dəqiqə qulaq as. Qardaşın ölüb sənin! Qardaşın ölüb! Demək Asaddı, vuraram, kəsərəm, asaram, doğrayaram, hə? Asaddı demək! Başı qaçıb ala bunu. Öldürdün, hə? Rahatladın. İstədiyin oldu. Hə? Hanım bağlı. Gəlsin də bağlı. Gəlib sevsin də sən, hə? Bağlı sənin ki, əzdəbə nə sevsin, hə? Gəlsin! Gəlsin! Saçı tək! Pərviz! Pərviz! Özrən ol, hələ! Sevgisinin evinden kovulmuş kız kime? Uşak sanıyorlar. Sen de koca. Ne olur olsun. Koca olsam da değerim minza bana. Yaxşı ki varsan koca. Sen olmasan ben nece gülerdim. Mən sənin dediklərinin hamısını kompliment kimi qəbul edib, özümü bugündən sonra qoca və qara elan edirəm. Murat, sən get. Ay qız, rədd olub getdin, ev çəkmədin də bizdən. Nə istəyirsən? İnci, yaxşısan? Murat müəllim, siz dərsinizə gecikməyin, narahat olmayın. Ailəvi məsələlərdə qarışmayın. Sən imkan verirsən ki, atamla rahat yaşayın. Oteldə hansı kişi ilə qalırsan, hə? Sən nə danışırsan? Nə, yalan deyirəm, inkar elə də. Denən ki, elə şey yoxdur. Deyə bilmirsən axı. Atam oteldən zəng gəlib, xəbərin var. Hər şeyi yaxşı bilirik. Qanın xarabdır da, Allah bilir hansı küçədə qalmışın qızsan. Hələ bilmək olmaz sən kimin qızısan, hansı qanlansan. Paxıllıqdan ölürsən, hə? Kimin olacaq? Atamın qanından, hə? Sən elə gəlir, Şəfa xanım. Sənin ata dediyin adam mənə and içdi. And içdi ki, Şəfa mənim qızım deyil. Mənə inanmırsan, geçsən də mənim elədiyim elə. Analiz ver.
Benim gözlerim açıldı. Senin de gözlerin açılsın. Ballı kişi, ne tez qayıtdın Rüstəmin dönərlərinə? Zarafat et, zarafat et. Nuşumuz. Bala kişi, sənin məşhur qabın hardadır? İnfarkt olub? Məncə komadadır, yox. Sus, devuşki, sizin şutkovuzu yiyeyim. Ölürsünüz de özünü mən oxşatmaqsın. Qaqay çuşki. Çüşka sensen, bir de senin kimilerdi, bildin? Tabii şey olmadı, da olmadı. Ben cehennem ama ben kimleri təklif edemedim. Ben kimleri... Çünkü cecbur, maçki. Hadi lan, neler oldu bu mesela? Yani yol pulu zatlattırabilsen, maaşırsa. Benim kalmağı yerim yoktu, onun göre burada yiyirim. Ben sen Emingil'de kalmırdın, ha? Problem oldu, Emin beni de kardeşim de evden kovdu. Can, bala kişi dert eləməyi, istəyirsən sokalım sənin üçün, hə? Mən də çay alım, hə? Ay, maman görsün, maman görsün, ya bəs sən nə qarırsan, bəs nətər dolanırsan sən? Nahir sağ olsun deyə, oteldə qalmağa pul veriblər. Pərviz də axır vaxtlar qəribədir, çox sakitdir. Ondan çıxmayan iş. Ay qız, yəqin... Zakir müəllim yenə oyuncağını əlindən alıb. Deyirəm, utanıb yerə girmirsiniz də. Bəlkə nəsə dərdi var. Ağzınıza gələn danışırsınız. Pərviz, yaxşısan? Qəribə görsən səni, nəsə olub? Cehennem alın burada. Uçtuz. Uşaklar. Qəbirə baxdıq, amma düzünü deyim. Qəbirdəki turaldı ya yox. Ala, sən danış. Mən danışa bilməyəcəm. Yox, mən danışa biləcəm ki, ya. Meyidi siz bastırmısınız? Ala, meyid qalar indi. Meyid parça-parça olub. Sən sağ əli bir tərəfdə, sol əli bir tərəfdə. Ayaq öz özünə gedirdi. Sən baş, belə idi baş. Sən ağrəm qarışmış bir günlə. Danış, ala. Ha, ne giz danışırsınız? Meydana bana bakıp meydana. Abi! Çaylar benliydi. Ama sen de pular da. İçim kasadam da. Axırda kim kalacak pulu o verir. Zaten o centilmen kimi yatta kalacağım. Aa, centilmen, gel birinci öz borcu ver, sonra bunların yanında kişilenersen. Sen şeyle de, yavaş yavaş sayılar siz darıxma, borcu vereceğim dalı. Get dalı. Öldür be, tapan mühendem bu şavasın sen. Mm-mm.
Ay kişi hara gedirsən? Otur aşağı. Səni çəkib burada qalmağın mənası yoxdur. Ha, dəli sən indi yaran qanayacaq. Yara nədir ki, qardaşım? Yara nədir ki, Seyid? Mənim bu dəqiqə ürəyim qanaqlar. Ürəyim, Seyid. Ürəyim. Hamı gördü ki, mən o qıza görə nə edədim, Seyid. Banu özü də gördü. Amma Banu nə edə? Tural, sakitləş, birazdan danışarıq. Seyid, burada oturmağın mənası yoxdur. Adam nə qədər namərd olar ki, Seyid? Bir dəfə də gəlib baş çək. Baş çəkməsin. Tural, indi ağız burnunu dağıdacam. Xəstəsən, otur xəstə yerində. Hə? Düz demirəm, Seyid. Hə? Düz demirəm. Mən nə qədər əclaflıq eləsəm də o qıza görə ölmə getdim, Seyid. Ölmə. Nə cavandığımı fikirləşdim, nə də anamı. Yox, Seyid, mən burada oturan deyiləm. Gedib banlıya dişimin dibindən çıxanı deməsəm, Seyid. Sakitləşən deyiləm. Sakitləşməyəcəm. Getmək istəyirsən, get. Get ağzına gələndi. Bir də itir o qızı. Qazanmışam ki, itirəyim. Ay, axmaq. Banuya söz vermişdim, he? Amma sən məcbur eləyirsən. Səncə sən o qəbirdən kim çıxardı? Kim çıxardacaq siz? Biz yox. O ağzına gələn dediyin qız. Gecənin özünü risk atıb, he? Qəbirsanlığa gedib, sənin yerini tapıb. Səni qanlı qəbirdə görüb. Sonra da mənə zəng eləyib. Sonra səni evə gətirdik. Başının üstündə ağlamaqdan öldü o qız. İndi get. Get ağzına gələni de, bir də öldür o qızı. Get də nə oturmusan? Get. Dur da dur. Seyid, de Allah haqqı düz deyirsən. Allah haqqı düz deyirəm. Banu mənə gör. Seyid, mən Banunu görməliyəm, Seyid. Seyid, mən Banunu görməliyəm. Banunu gör. Murad, görürsən səni görüblər. Görsəydi herhalde şafa çəkinmədən deyərdi de. Bu boyda şəhərdə bir başqa otel yox idi ya. Gələk atamın... Zeynal müəllimin tanışı çıxardı. Sən də həyəcandan özündən gedəcəksən, özünü biraz ələ al. Yaxşı. Qulaq as, gör nə məsləhət görəm. Gəl belə eləyəm. Mən səni axşam oteldən çıxardım, aparım bizə. Sən Banu ilə qal bizdə. Mən də başqa yerdə qalaram. Danışdı? Yox. Nə olar? Bir dəfə də olsun sən sözə qulaq as. Olar elə bir şey. Hı? Aydanla Balakişin başa düşdük. Qalanlarımızdan nə əcəb tənəffüs vaxtı dərsə gəlmiş, maraqlıdır. Murad mənim ayıbdır, işdən deyək ki, bu uşaqlar tipoidlar, savadsızlar. Nusrət, hər öz ürəyinə görə fikirləşir, yaxşı? Hə, o da düzdür, hər ürək. Uşaqlar İnci ilə oteldə qonşuyur. Zeynal əmi evini satıb, köçüb otelə. Ev qaldı bizə sənə. Sən niyə oteldə qalırsan ki? Eviniz uçub?
Yəqin atası qovub da evdən. Bəlkələrinizi, yəqinlərinizi özünüzdə saxlayın. Uşaqlar, görürsünüz xoşuna gəlmir də. Artıq suallar verməyin. İncibazımsan, bağışlayıq, xətir və dəymək istəmədim. Nəysə, boş verin. Bala kişi, sən biraz ateldən danış, neynişsən, necədir orada? Mahir, əvlad hər şey, kef eləyirəm ya orada. Öyə danışdı ki, mən də gibi qalmaq istəyirəm. Bax, giyinirsən belə ax xalatı, sonra ax şapşapıları, qara corabla o yana gedirsən, bu yana gedirsən. Belə hamı nəsə belə qəribə baxır, belə. Mal. O ax xalat adama çiməndən sonra lazım olur. Ona görə gülürlər mənə. Bir dənə xala denik var, özüm önüm belə doldururlar, yeyirik belə, içirik belə. Atabala prosta gombolestə çox yeyir nəsə. Sən xala denik təklərin hamısını yemsən, hə? Yox, hamısını yemədim. Hamısını yemdim ki, bura kim gəldi, xırtdəyə də çipsə qaldı da, onu atabala qoydu, sumkasına getdi. Bazı sağ olsun, demişəm ki, xala deyilə ki, doldurum, boşaldım, doldurum, boşaldım. Elə çox doldurum, bəni gəlib hamı yiyə bilər onu, hə? Dəli sənsən, hə? Mahir, sakitləşin. Sən belim qırıldı yala. Sən gərək əvvəlcədən balıkçının otel haqqında təlimatlandırardın. Səhv səndədir. Mən də o yerində olsaydım, xala deyilə görsəydim, yiyərdim. Görsən, o boyda Ali Savadlı müəllimdir lan, neyiniyim mən? Mal! O yedilən hamısı əlavədir, olan pulunu əlavə verməliyəm. Qardaş, başqa dönəm, mən nə bilim, o xaladinikdə potulkalarda çips, bunun üstündə etiket qiymət yoxdur, nə bilim mən? Potulka, sən biri ilə, harada xaladinik gördün? Tüpür də bana qışqır qaç, sən o. Məllim, bu gicdir. Salam, əyləşin. Pərviz, yeni nə iş görmüsən? Murad müəllim, tənəffüsdür. İnci mənə bir neçə dəqiqəliyə lazımdır. İnci mənə gələrsən. İnci. Sənlə danışmalıyam. İnci, atana qulaq as. Zakirəm, üzr istəyirəm. Dərsimiz başladı. Cavabı çıxsın. Görəcəksən İnci xanım. Kimin qızıyam? Ay. Ay ana. Bu boyda zəhmətlə oğul böyüd. O da gəlsin öz uşağını öldürsün. Bu sənin kişi başı var. Az, hava xanım, az bir mənə deşit də, qulaq az. Ənə qulaq asım, ə? Nə qulaq asım, ə? Özün dönə-dönə mənə demirdin ki, boşanıram, boşanıram. Dədən anan ölsün, hava xanım. Az, ona inanma, az o yalan deyir. Bura bax, Elşad, bu dəqiqə sənin əlindən elə yanıqlayam, elə yanıqlayam. Kətkə doğruyarım səni. Bax, sus! Eşidirsən, sus dinmə! Az, niyə belə elədin, hə? Can, yazıq Elşad. Şər atmaq nə pis şeydir, hə?
Kalk ayağa. Biraz da sık polise de gidin. Sen bilirsen ben seni niye hiç vaxt istemedim? Bir gram da olsun istemedim, danışım. O ki ben geldim sana dedim mi? Evlenmeyek, yüreğimi açtım. Sen de beni arxayın saldın. Güya atamla danışacaktın, həll eləyəcəydin her şeyi. Sonra sırtıq kimi geldin beni zorla aldın. O günden ben sana nifrət edirim. Bildin? Az. Dedenin ağlı var idi. Seni mənə verməzdi. Yalvarmışdım. İni də belə oldu. Yaxşı Elşad. Eşitdin məni şəriyib bu evdən göndərəcəydin. İndi bax gör şərrəmək necə olur. Bildin? Sen, bu işte ben varım ya, sen öl. Benim kermem, geç kermem. Bir tane tipi gene edilir. Sen öl, bağımın inansın da. Ama meşk edildi ya, biri olmasa da meşk edilmeye lazımdı. Kaka, görün bağını geleceği bir zekalım pisti. Sevirse gelecek, narahat olma. Ya darıxma, kardeş baba bir tane. Plan A. Ya ne inirsin sen? O cefem de. Cefem siz ölüp, kalpsiz talep yok şeyler. Xeste da bu cedi. Xeste özün, sıksın gözün. Hansı gözün, tomba gözün. Hadi açayım, hadi tutar, tutar, hadi tutar. Azizine baraban. Asta çal balaban. Uy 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 uy. Hamının gedeni geldi. Emez benim balam han. Duram. Babam gülsün, babam gülsün. Babamından duram. Hadi ağladın ha. Sen niye ağlamışsın? Sen niye ağlamışsın? Sabah yaşta bir oğul silahı dağladı. Gözüm boş yere ağladı, uyuyor ağladı, ağlamın yere sokmadı. Ülbül eski kapını bağladı. Ne diyeyim, ne diyeyim? Ha, şey, bu sayda çöreğin üstün yağladı. Maman gülsün, Zural, maman gülsün. E, bacın bu günler görmedi. Tövbe öldün, öldün, gülürsen öldün, arsız. Nusret, ay Nusret. Öz aramız da bu yerde katkıladı. Ya gene telim ağla, yürmeye, yürmeye, yürmeye sensin. Hadi, ben öldüm, bu ölsün, sen öl, o ölsün. Değil mi, bomba yasa parar ama, ha, öz aramızda. Çok yasa parar sen, Nusret, çok rembosan. Sen öl, ha, kardeşin. Ezzetli yasa parar. Belki konserti kurtaraq bu anıya zəng eləyəsə. Məncə Nusret bacını buradan uzaqlaşdıraq. Banu gələndə yoxsa bir... Hə, qatıqlıysan ha, bacı nədir? Bir yaxdan burada ağlayıram, tər tökürəm. Bacı nədir ha? Mənliyi mərfətin olsun, qanacağın olsun. Axmağın bir heyvan. Bir telefonu ver. Ver onu telefonu. Sənə bu nədir? Təmiz biz zayını çıxartıq edirsin. Deyilə biraz. Bu nədir? Bu nədir? Banu salam. Bilirsən Tural... Yo yo ölmüyüb ama özünü çok pis hissedir. Məncə gəlsən yaxşıdır, tez gel. Hə gözləyirik. Gəli. Lan böyü. Uşaqsan sən. Yine beyefi. Hops.
Elimden aldılar o şerefsizi. Mimi, kurban olum, sen Allah sakit ol. Yine tezli gün kalkacak anne. Cehenneme kalksın. Siz bende can koydunuz ki bundan sonra istiyor tezli gün kalksın, istiyor böyle matkaz eylesin. Akşam vakti bu kimdi görürsen? Sen burada ne edirsin? Şerefsiz! Kaş eyle, beni zeki yere koyun. Biz buraya hayır için gelmişiz. Sakin ol. Lazım değil. Şima'ya elçi gelmişiz. Ne? Olar senden bir şey karşı. Gülebilir senin. Yalan dersin. Ya. Kim değil ki yalan dersin? Sadece istiyorum ki yüreğden gülesen. Ya. Gözlerim. Gül de. Yüreğden gül. Sana gülmeye yaraşır. Çalışayım ki gül. Yaxşı. Öldü, öl, ölü kimi öl, Aysa. Ölü nece ölür? Öl mü sen? Geldi. Öl, öl. Öl mü sen hiç? Aysa, sen. Banu, sakit ol. Hekim gelmişti. Dedi ki eleyeceğimiz bir şey yoktu. Git yanına. Neciyen? Neden aşırsın? Ben sana sözlerimi dinlemiş gidebilmezsen. Ne var gözler baş Tural. Sözüm var sana Tural. Yaxşı. Onda ben de yumuram gözlerimi.
Baş sözlerimi deyirəm sənə. Ama o yanında bir-bir soracağım senden. Turab. Sen gönlünde bütün dünya dayanır. Senden benden başka hiç kim olmur. İndi deyledi Turab. İndi deyledi. Eğer sen gözlerimi açmasan, ben bu karanlıkta korkacağım Turab. Korkurum. Çok korkurum Turab. Eşeğler! Ne aldadırdın siz? Ne aldadırdın siz? Bu anı bütün dünyada yansın, bizim bir tane yüreğimizde yapmasın. Ne var bana? Yüreğimiz hiç vakti yapmasın. Anın neşehler yağmur var. Hayatım o günlere yine gayrı.